Yarasanın yaydığı virustan əhalinin canı qurtarmamış, Çində indi də B meymun virusu aşkarlanıb. Hətta ilk dəfə insan həlak olub bu virustan. Ehtimal edilir ki, 53 yaşlı Pekinli Baytar 2 meymun üzərində tədqiqat işləri apararkən virusa yoluxub. Xəstəliyin ilk simptomları ancaq bir ay sonra ortaya çıxıb. Xəstəliyin əlamətlərinin arasında ürək bulanma, qusma, hərarət, yüksək temperatur var. Həkimin yaxınlarında B meymun virusu aşkar edilməyib. Qeyd edək ki, ilk dəfə xəstəlik 1932-ci ildə qeydə alınıb.